Bytecode Akademiyada JavaScript dərslərimiz qaldığımız yerdən davam edir. Bu videomuzda funksiyaların növlərindən danışacağıq. Sublime Text-ə daxil oluruq. Burada sizə qeydlər götürmək üçün comment hissəsi yaradım. Bugünkü dərsimizin mövzusunu da yazaq bura. Funksiyaların növləri. Keçək JavaScript hissəsinə. Bildiyiniz kimi, funksiyaları function açar sözü ilə yaradırdıq və bura func hər hansı bir ad qoyurduq, adı mötərizələr və bəzəkli mötərizələr, yəni blok mötərizələri qoyurduq. Bununla da funksiya yaradılmış olurdu. Gəlin bu funksiyada ekrana salam dünya yazısını çap edən bir funksiya olsun bu funksiyamız. Ona görə də bir dəyişən yaradırıq, var və ya let ilə fərqi yoxdur, olsun let. Yazaq salam, bərabərdir, salam dünya. Document.write. Burada salam dəyişənliyi göndərək. Kodumuzu yaddaşa verdik. Gedək. İndeks HTML-i açırıq. Və təbii ki, ekrana heç nə çıxmayacaq, çünki biz funksiyamızı çağırmağı yaddan çıxardıq. Func yazırıq. Səhifəni yeniləyirəm. Gördüyünüz kimi salam dünya yazısını ekrana çıxardı. Bu funksiyanın ilk növüdür. Heç bir parametr qəbul eləmir, geriyə heç bir dəyər qaytarmır. İçində nə yazsaq, onu da icra eləyir. Təbii ki, biz bu funksiyanı görməsək, bu, çox yuxarılarda bir kodların arasındadır və biz aşağıda func istifadə edəndə bilmirik bu funksiya nə işə yarayır. Ona görə də gəl adını yazaq ki, salam dünya. Salam dünya. Artıq bu funksiyanın adına baxanda bilirik ki, bu ekrana salam dünya çıxarır və ya salam dünya olan bir şeyi icra edir. Gedək ilk funksiya növümüzü yazaq. Parametr qəbul etməyən və geriyə heç bir dəyər qaytarmayan. Bu, bizim funksiyaların ilk növüdür. Keçək, ikinci növündən danışaq. Parametr qəbul edən. Məsələn, bunu silim, işləməsin. Aşağıda bir funksiya yaradıram. Topla funksiyası. Topla funksiyası içinə göndərdiyim ədədləri bir-biri ilə toplayıb ekrana çap edəcək. Məsələn, 2 ədəd göndəririk. Onun üçün də funksiyaya parametr ötürmək, yəni argument ötürmək lazımdır. Bəzi yerlərdə parametr eşidə bilərsiniz, bəzi yerlərdə argument eşidə bilərsiniz. Gəlin buradan function yazım görüm, argument çıxır yoxsa argument. Parametr də deyə bilərsiniz, argument də deyə bilərsiniz. Fərqi yoxdur, ikisi də eyni şeydir. Onun üçün də bura bir parametr ötürmək lazımdır. Yazırıq ədəd 1 və ədəd 2. Funksiyanın içində də yazırıq document.write ədəd 1 üstə gəl ədəd 2. Bu funksiyamız 2 ədədi qəbul edir, birinci ədəd və ikinci ədəd. Və həmin ədədləri bir-biri ilə toplayıb ekrana çap edəcək. Gəlin bir topla funksiyamızı çağıraq. Biz bu funksiyanı belə çağırsaq işləməyəcək. Belə çağırmaq səhvdir. Çünki bizdən 2 dənə argument tələb eləyir. Gəlin ekranı səhifəni yeniləyək. Gördüyünüz kimi none. Çünki biz bura bir argument, parametr ötürməliyik. Məsələn, ilk ədədimiz olsun 5, vergülü qoyuruq. Gördüyünüz kimi, ədəd 2-ni istəyir bizdən. Ədəd 2-miz də olsun 12. Boşluq da qoya bilərsiniz, qoymaya da bilərsiniz, fərqi yoxdur. Səhifəni yeniləyək. Gördüyünüz kimi, 17 ədədini ekrana çıxardı. Gəlin, ədədləri dəyişək. Olsun, məsələn, 3. Bu da olsun 5. Yeniləyirəm. Gördüyünüz kimi, 8. Bu da funksiyaların ikinci növüdür. Parametr və ya argument qəbul edən və geriyə heç bir dəyər qaytarmayan.
dəyər qaytarmayan. Keçək 3-cü növ. Siz fikir verdinizsə, bu funksiya topla funksiyası. Ekrana ancaq çap etməklə məşğuldur. Birdən mən bu topla funksiyasını çağıran zaman onun ekrana heç bir şey çap etməyini istəmirəm. Onda nə etməliyəm? Deyə bilərsiniz ki, içində bir dəyişən yaradaram. Var, cəm, bərabərdir, ədəd 1, üstəgəl, ədəd 2. Və salam, artıq ekrana çap etməyəcək. Gedib yeniləyirəm, gördüyünüz ekrana heç nə çap eləmir. Ancaq mən bunu heç bir yerdə istifadə eləyə bilməyəcəm. Çünki həm var, həm LED blok mötərizələrdən kənarda işləmir. Çünki bura lokal əhatə dairəsidir. Qlobal əhatə dairəsi deyil. Gəlib burada document.write cəm yazsam, yeniləyirəm. Gördüyünüz kimi heç nə çıxmır. Konsolda baxırıq. Deyir ki, cəm is not defined. Cəm adlı bir dəyişən yaradılmayıb. Yaxşı, bu cəm varı buradan silirəm. Yuxarıda bir var cəm yaradıram. Olsun 0. Qlobal əhatə dairəsində yaratdım, sonra onu lokal əhatə dairəsində istifadə edirəm və aşağıda cəmi ekrana verməyə çalışıram. Yeniləyirəm, kodumuz işləyir, 8-i ekrana çıxardı, topladı 3-dən 5, gəlin bunu 13 eləyək, bunu 8 eləyək məsələn. 21. Kodumuz işləyir, ancaq təbii ki, bu çarə deyil, düzgün üsul deyil, biz bundan belə istifadə eləməyəcəyik. Bunu buradan silirəm. Bunu da buradan silirəm. Bunun düzgün üsulu return açar sözüdür. Yazırıq bura return. Gördüyünüz kimi rəngi də dəyişdi. Sublime Text onu açar söz kimi tanıdığına görə onun rəngini də dəyişdi. Və bura yazırıq ədəd 1, üstəgəl ədəd 2. Artıq biz bu topla funksiyasını çağıran zaman gəlin əvvəlcə çağıraq, görək ki, heç bir xəta vermir. Təbii ki, ekran heç nə çıxmayacaq, çünki çap funksiyamız yoxdur. Burada da konsolda da görürsünüz ki, heç bir xəta yoxdur. Məsələn, bunu bir var cəm dəyişəninə mənimsədirəm. Çünki bu, buradan bir dəyər qaytarır. Təsəvvür eləyin ki, bizdən 2 dənə ədəd istədi. Yazdıq bura 13 və 8. Bu 13 və 8 getdi topla funksiyasının içinə. Bir-birinin üstünə gəldi, elədi 21. Və sistem tərəfində bu topla funksiyası buradan silindi, bura düşdü 21. Çünki return ifadəsinin məqsədi də elə budur. Geriyə bir dəyər qaytarır. Elə bir ki, bir nəfərə deyirik ki, 2 ədədi topla və cavabı mənə de. Amma bayaqki sistemdə, belə burada isə document write yazdıqda, 2 ədədi topla yaz bir yerə. Niyə yazım? Mənə cavabı lazımdır. Ona görə də return ifadəsindən istifadə edirik. Gəlin aşağıda da kodumuzu əvvəlki vəziyyətinə qaytaraq. Aşağıda da document.write ilə cəmi ekrana çap eləyək. Gördüyünüz kimi 21. Çünki bu funksiya geriyə dəyər qaytardı. İstəsəm mən 21-i ekrana çap eləmərəm. Məsələn, başqa bir dəyişən yaradaram. Nə olsun? Elə belə ad qoyaq. A. Burada yazırıq cəm plus 5. Mənə bu lazımdır. Topla funksiyasından gələn dəyərin üstünə 5 gəlib. Artıq onu mən ekrana çap eləyərəm və ya başqa yerdə istifadə eləyə bilərəm. O, mənim proqramı necə yazmağımdan bağlıdır. Gördüyünüz kimi 26. Funksiyaların da geriyə dəyər qaytarmağını istəyiriksə, return ifadəsindən istifadə eləyirik. Yazaq bura. Parametr qəbul edən və geriyə dəyər qaytaran funksiya tipi. Dördüncü funksiya tipimiz isə parametr qəbul etməyən peyni boyuna yazaq və geriyə dəyər qaytaran. Bu funksiyalarda heç bir parametr qəbul eləmir, ancaq geriyə bir dəyər qaytarır. Bunları buradan silim. Function pi ədədi. Bura heç bir parametr qəbul eləmir. İçində də olsun return 3,14 ya 15 də qoyaq yanına biraz dəqiq olsun. 3,10,000-də 1415. Aşağıda
İstəsəniz bir pi dəyişəni yaradıram və pi funksiyasını çağırıram. Sonra isə gedək baxaq, document write, burada yazaq pi. Səhifəni yeniləyirəm. Gördüyünüz kimi pi funksiyamız da işləyir. Heç bir argument parametr qəbul eləmir, ancaq geriyə bir dəyər qaytarır. Funksiyaların da növləri bu 4 dənə funksiyadır. Bunları dəftərinizə və ya bloknotunuza qeyd eləyin. Sonradan təkrarlamaq lazım olarsa, yenidən geriyə qayıdıb bu videoya baxmağa ehtiyac olmasın. Bu dərsimiz də burada yekunlaşır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Növbəti dərsimizdə görüşənədək. Sağ olun.